İslam Konferansı Turizm Nazirlərinin 11-ci sessiyası sonunda Bakı Deklarasiyası və Bakı Bəyannaməsinin imzalanması nəzərdə tutulur. Bu sənədlərdə İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin işğaldan azad olunan ərazilərdə investisiya qoyuluşu, turizm infrastrukturunun formalaşdırılmasında yaxından iştirakı və Ermənistanın Qarabağ turizminə vurduğu zərər öz əksini tapacaq. Sessiya çərçivəsində həmçinin İslam Konferansı Turizm Nazirlərinin 10-cu sessiyasının sədri Bangladeşin Mülki Aviasiya və Turizm Naziri Şah Cahan Kemal sədrliyi Fuad Nağıyevə ötürüb. We are sure that inshallah taala these places will be rebuilt. Biz orada qısa zaman kəsiyində böyük işlərin şahidi olduq. Ümid edirik ki, dağıdılmış dini məbədlər bərpa olunacaq və yenidən tikiləcək və sakinlərin ixtiyarına veriləcək. Biz də İslam Əməkdaşlıq Təşkilatı ölkələri olaraq hər zaman Azərbaycanın ərazi bütövlüyünü tanımışıq və inanırıq ki, quruculuq işləri bütün müsəlman ölkələri tərəfindən təqdir ediləcək.